səri, onların iş qabiliyyəti, arı məhsulları, arının və arı məhsullarının saxlanması, arı məhsullarının insanlara xeyri və s. barədə daha ətraflı Axıstəpar rayonunda yaşayan arıcı Şahin Cəfərov məlumat verib. Cəfərov Şahin Bilal oğlu 1953-cü il yanvar ayının 1-də Axıstəpar rayonunun birlik kəndində dünyaya gəlib. İlk təhsilini 1960-70-ci illərdə Axıstafa rayonunun Yenigün kənd tamorta məktəbində alıb. 1971-75-ci illərdə Mirzagha Əliyev adına Azərbaycan Dövlət İncəsənət Universitetinin Mədəni Maarif Fakültəsində təhsilini davam etdirib. İxtisası üzrə 1975-ci ildən 1984-cü ilədək Bakı şəhərində işləyib. Sonra isə ailə vəziyyəti ilə əlaqədar olaraq Axıstafa rayonuna gəlib və öz ixtisasına uyğun olaraq klub müdiri vəzifəsində çalışıb. Arıcılıq sənətinə meyli isə uşaqlıq vaxtlarından yaranıb. Kiçik yaşlarında qonşuluqda arıcılıqla məşğul olan, əslən rus milləti olan Smatchin Mishinin o oğlu ilə dost olan Şahin Cəfərov tez-tez həmin arıcının yanına gedib. Gənc Şahinin arı ailəsinin fəaliyyətinə və arıcılığa meyli çox alıb. Əsasən Şahin Cəfərov Arıcılıq peşəsinə rayonun Dağkəsəmən kəndində yaşayan Elbrus adında bir nəfərin dəstəyi və köməyi əsasında başlayıb. 1995-ci ildən hal-hazıradək arıcılıqla məşğul olan Şahin Cəfərov artıq Nəyin rayonunda, hətta Azərbaycanın bir çox bölgəsində öz sənəti ilə tanınıb və sevilib. Onun bu sənətdə daha çox hörmət qazanmasının əsas səbəbi isə sənətinə haram qatmamasıdır. Özünün sözlərinə görə arı haramlığı sendir. Kim bu sahədə arı məhsuluna və arıcılığa haram qatarsa, onun ruzusu olmaz və ona məxsus olan arılar məhv olar. Şahin Cəfərov arı məhsullarının saxlanması üsulunu da bizimlə bölüşüb. O bildirib ki, arının əsas məhsulu olan balı götürərkən böyük Ağızlı geniş qabda 10 gün üstü açıq formada saxlanmalı. Balın nəmliyi və mumu çıxmalı. Sonra isə balı şüşəli qabda və çökü ağacından düzəldilmiş taxta qablarda eyni istilikə malik olan yerlərdə saxlamaq məsləhətdir. Daha tez xarlayan bal qünabaxan, ən gec xarlayan bal isə akasiya balıdır. Bal soyuq havada daha tez xarlayır. Bal tək qida məhsuludur ki, ifraza getmir. Şəkər yəlidə, bədənində duzu çox olan xəstələr üçün bal masajı daha əlverişli hesab edilir. Bal ilə balqabaq çiyidinin üydülmüş halda qarışdıraraq 2 həftə müddətdə qaranlıq yerdə saxlayıb, sonra onu hər səhər, axşam yeməkdən 1 saat əvvəl qəbul etdikdə bütün bunları yalnız təmiz bal ilə etmək olar vərəməld. Arının ən qiymətli məhsullarından biri də vərəməldir. 200 qram vərəməli 1 litr spirtə qatıb 45 gün qaranlıqda bir yerdə saxlayaraq sonra onu süzüb gündə bir dəfə səhər yeməkdən yarım saat əvvəl qəbul etdikdə insan orqanizmində immuniteti möhkəmləndirir, müxtəlif yarana biləcək xəstəliklərin qarşısını alır. Bu və ya bu kimi arı məhsullarının xeyri Arı ailəsinin yaşam tərzi haqqında daha ətraflı Arçı Şahin Cəfərovun elə özü məlumat verib. Şahin müəllim, ümiyyətlə bax biz arı məhsulları haqqında dedik, arının saxlanması haqqında dedik. Bax bu arının digər hansı məhsulları var ki, insan orqanizmə onun xeyri var? Arının digər məhsullarından biri də onun çiçək tozudur. Bezən çiçək tozunu insanlar çay kimi dəmləyib içirlər. Ancaq çiçək tozun yaxşı olar ki, e, balla qatıb 5 yaşından yuxarı uşaqlara verəndə onların immuniteti möhkəmlənir və onlara çox e, sərfəli, əlverişli bir onların e, xeyri olur. Ondan başqa e, arının ikinci ən qiymətli məhsullarından biri də arının südüdür. Arının südünü yuladan çıxartdıqda 10 dəqiqə müddətinə o xarab olur. İndi siz görürsüz ki, biz arı südündən burada istifadə edirik. Bax bu arı südünü götürəndən sonra həmin dəqiqədə bunu balla qatanda 6 ay müddətinə onu saxlamaq mümkündür. Və yerində mütləq bu arı südünü ancaq bal bala qatıb saxlamaq mümkündür. Başqa cür necə saxlasan da o öz əhmiyyətini itirəcək. Arı südü İnsan orqanizmi üçün çox əhəmiyyətli, çox xeyirlidir. Əsas ürək xəstəlikləri keçirən adamlar bundan çox istifadə eləyirlər. Nəmlərinə görə insanları qoymur, qocaqma, qocalmağa da qoymur. Mən özüm 20 ildir şəkəram. Arı südündən hər il istifadə edirəm. Ola bilər ki, bugünkü gün yaşamağıma səbəb bəlkə də arı südüdür, deyə bilmərəm mən. Yəni arı südü arı balından ə, daha üstündür. Arının, ümumiyyətlə ən qiymətli, ən qiymətli məhsulu onun zəhəridir. İkinci də südüdür. Sonra gəlir propolisi, ondan sonra gəlir çiçək tozu. Nə bilim mən, altıncı məhsulu da gəlir onun balıdır. Ancaq baldan qiymətli onun ən qiymətli zəhəri ilə onun südüdür.